Salam, bugün 2017-ci ildə oxuduğum ən son kitabdan Karen Armstrong'un Mifin qısa tarixi əsərindən danışacağım. Kitaba keçməzdən öncə müəllif haqqında qısa məlumat verim. Karen Armstrong tanınmış dinlər tarixçisidir və müəllifin bu sahədə bir neçə əsəri məlumdur. Onun Məhəmməd Peyğəmbərin biografiyasından bəstən əsəri Budda kitabı, paylaşılabilməyən Allah, Yudaizm, Xristianlıq və İslam, İslamın qısa tarixi kimi bir neçə əsərləri var. Bugün danışacağımız Mifin qısa tarixi kitabı ilk dəfə 2005-ci ildə ingilis dilində tərcümə olunub və Azərbaycan dilinə də ingilis dilindən tərcümə olunan bu kitab Tias Press nəşriyyatında çap olunub. 110 səhifəlik qısa həcmli bir kitabdır. Özü qısa olsa da məna baxımından, verdiyi məlumat baxımından çox samballı bir əsərdir. Məlumat üçün onu deyim ki, kitabın son 5 səhifəsi sadəcə olaraq müəllifin bu kitabı qələmə alarkən istifadə etdiyi mənbələrdən ibarətdir. 100-dən çox istinad əsər qeyd olunub həmin hissədə. Kitab özü 7 bölmədən ibarətdir. Mən kitab haqqında müəyyən təsəvvürün yaranması üçün həm o bölmələrin adlarını oxuyacağım və işarə elədiyim bir neçə hissəni sizlərlə bölüşəcəm. Bölmələr belə adlanır. 1. Mif nədir? 2. Paleolit dövrü, ovçuların mifologiyası. 3. Neolit dövrü, əkinçilərin mifologiyası. 4. İlk sivilizasiyalar. 5. Aksial dövr. 6. Aksial dövr sonrası. 7. Böyük qərb transformasiyası. Və hər bir dövründə əhatə etdiyi illər yazılıb. Mən çox statistik məlumatlar olmasın deyə həmin illəri qeyd eləmədim. Bir sözlə, bu kitabda müəllif paleolit dövründən ta bugünümüzə qədər, müasir dövrə qədər mifin keçdiyi inkişaf tarixindən, onun dəyişikliyindən və miflərin necə yaranmasından bəhs edir. Mən bu kitabda xüsusən ən son bölüm olan 7-ci bölümü xüsusilə vurğulamaq istəyirəm ki, böyük qərb transformasiyası mənim üçün ən maraqlı gələn bölmə bu bölüm oldu. Mən indi kitabdan işarə elədiyim bir neçə hissəni sizlərlə bölüşəcəm. Qərbin nailiyyəti pragmatik, elmi ruhun qələbəsinə əsaslanırdı. Səmərəlilik prinsipi ön plana çıxmışdı. Hər şey işə yarayan faydalı olmalı idi. Yeni bir ideyanı və ya ixtiranı rasional baxımdan əsaslandırmalı və obyektiv dünyada praktik tətbiqinin olacağını göstərə bilməlidiniz. Mifdən fərqli olaraq, əsasən praktik olan logos faktlarla hesablaşmalı idi. Logos bir işi yerinə yetirmək istəyərkən istifadə etdiyimiz düşüncə tərzidir. O, yeni kəşflər etmək və ya ətraf mühit üzərində daha çox nəzarət əldə etmək üçün daim irəli baxır. Bundan sonra qərb cəmiyyətinin qəhrəmanı cəmiyyətin xeyri üçün kəşf edilməmiş dünyalara riskli səyahətlərə çıxan alim və ya ixtiraçı idi. Ancaq logos insanları onların ehtiyac duyduğu məna ilə təmin etməyi bacarmadı. Müəllif bu kitabda logosla mitosu, yəni logosla mifi qarşı-qarşıya qoyur. Logos burada pragmatik elmi təmsil edir, mif də mifologiyanı təmsil edir və müəllif burada heç bir tərəfə üstünlük vermir. Sadəcə olaraq qeyd eləyir ki, əsərdə mifologiyanın və logosun tərəfdarları öz aralarındakı tam əks argumentlərlə mübahisələri kənara qoymalı, ortaq bir nöqtədə birləşməyi, bir-birini anlamağı və dialoq qurmağı bacarmalıdırlar. Mən növbəti bir hissəni də sizlərlə oxumaq istəyirəm. Burada müəllif bir neçə əsərin adını çəkir və burada Newtondan da misal verir. Bu hissə də mənə çox maraqlı gəldi. Onun fikrincə, bir şey məntiqlə izah edilə bilmirdisə, səhv idi. İnsan təbiəti dini mövzularda qaynar və xurafatçıdır. O əsəbi halda yazırdı. İnsanlar həmişə misteriyalara heyran olublar və buna görə də ən çox sevdikləri, ən az anladıqlarıdır. Sonra burada müəllif, yəni sadəcə logosla, yəni sadəcə elmlə hara qədər getmək olar? Yəni bu mümkünmü deyə bunu izah edib bir neçə nümunə ilə.
20-ci əsr bizə bir-birinin ardınca nihilist ikonalar təqdim etdi və modernizm və maarifçiliyin şişirdilmiş ümidlərindən bir çoxu boşa çıxdı. 1912-ci ildə Titanik gəmisinin batması texnologiyanın qüsuru olduğunu göstərdi. Birinci Dünya müharibəsi dostumuz elmdən ölümcül silahlar düzəltmək üçün də istifadə oluna biləcəyini ortaya çıxardı. Auschwitz, yəni nasistlərin ölüm düşərgələri, Qulaq, bu da SSR-dəki islah düşərgələridir və Bosniya hadisələri müqəddəslik duyğusunun tamamilə itiriləcəyi halda nələrin ola biləcəyini göstərdi. Rasional təhsilin insanlığı barbarlıqdan arındırmadığını və tanınmış bir universitetin yaxınlığında konsentrasiya düşərgəsinin də mövcud ola biləcəyini öyrəndik. Nagasaki və Hiroshima-ya atılan atom bombaları modern mədəniyyətin qəlbindəki nihilistik özünü məhv etmə mikroblarını ortaya çıxardı. Dünya Ticarət Mərkəzinə 2001-ci ilin 11 sentyabrında təşkil edilən hücum modernizmin texnologiya, səyahət və qlobal kommunikasiya kimi faydalarından terror aləti kimi də istifadə oluna biləcəyini göstərdi. MIF-in səhv və ya daha aşağı səviyyəli düşüncə tərzi olduğu şəklindəki 19-cu əsr illüziyasından xilas olmalıyıq. Daha sonra müəllif bizim necə bir mifə ehtiyacımız olduğunu qeyd eləyir. Bizi təkcə öz etnik, milli və ideoloji qəbiləmizlə deyil, bütün canlılarla identikləşdirən miflərə ehtiyacımız var. Bizim bu praqmatik, rasional dünyamızda lazımınca səmərəli və ya məhsuldar olduğunu düşünmədiyimiz mərhəmət hissinin əhəmiyyətini dərk etməyimizə kömək edəcək miflərə ehtiyacımız var. Bizim yer kürəsini sadəcə qaynaq olaraq görüb istifadə etmək əvəzinə, onu yenidən müqəddəs görüb hörmət etməyimizə kömək edəcək miflərə ehtiyacımız var. Bu məqam çox vacibdir. Çünki texnoloji dəhamızı balanslaşdırmağa qadir ruhani inqilab baş verməsə, planetimizi xilas edə bilməyəcəyik. Kitabın ən son səhifəsində çox maraqlı bir hissə var. Həm hissəni sizlərlə bölüşmək istəyirəm. Romanda mif kimi dünyaya fərqli gözlə baxmağı öyrədir. Bizə qəlbimizin dərinliklərinə necə nəzər salacağımızı və dünyaya şəxsi mənfəətlərimizi aşan perspektivdən necə baxacağımızı göstərir. Əgər professional dini liderlər bizi mifologiya sahəsində yetkinləşdirə bilməsələr, bizim sənətkarlarımız və yaradıcı yazarlarımız ruhani rolunu mənimsəyib zərər verdiyimiz və itirdiyimiz dünyaya təzə nəfəs verməyi bəlkə də bacara bilərlər. Son olaraq onu da qeyd edirəm ki, kitab ingiliscədən Azərbaycan dilinə Yalçın İslamzadə tərəfindən tərcümə olunub. Tərcümə çox uğurlu alınıb, çox asanlıqla oxunur kitab. Kitabın qiyməti 5 AZN-dir. İstənilən kitab evindən əldə etmək mümkündür. Və MIF-in qısa tarixi kitabını oxumaqla biz MIF-in və elmin insan həyatındakı rolunu və yerini öyrənmiş olacağıq. İzlədiyiniz üçün təşəkkür edirəm.